Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İlahul evveline vel ahirin. El melikel hakkal mubin. Ve salatu ve selamu ala şerefil enbiya vel murselin. Men ba'asahullahu rahmeten lil alemin. Ve hidayeten li halqi ecmain. Aleyhi ve ala alihi t-tayyibin. Sahabetihil ekremin. Envar el-Huda ve mesabihi d-Duca ve ahşurna tahta livai seyyidil murselin ve edhilnel cennete ma'akum ecme'in. Amma ba'd, mühterem Müslümanlar, ilk önce size selamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Amma sonra bugünkü dersimiz yine de rafizilere reddiye silsilesinden olacaktır. Bugünkü mevzu ise Yani bu silsileden olan bugünkü mevzu ise rafizilerin son vaxtlar ümumiyyətle ve ümumən, yani əhl-i sünnə vəl cəmaaya getirdikleri şübhələrdən biri barədə olacaqdır. Bu da Musa aleyhisselamın qıssalarından biri olan, yani Musa aleyhisselam barədə rəvayət edilmiş olan səhih hədislərdən biri olan, hansı ki Musa aleyhisselam çayın qırağında çimdiyi zaman daş Allah'ın əmri ilə onun paltarlarını götürmüş və uzaqlaşmışdır və bununla da insanların Musa aleyhisselam barədə dedikləri dedikoduya, belə deyək, pis sözlərə və ya müəyyən ittihamlara Allah subhanahu taala onun bədənini insanlara göstərməklə bu yolla, yəni bu üslubla deməli, onun bədəninin hər hansı bir eyb və qüsurdan xali olduğunu, yəni uzaq olduğunu insanlara Allah subhanahu taaladan tərəfindən göstərilmişdir. Bax, bu hadisə barədə rafizilər, cahil rafizilər müəyyən sosial şəbəkələrdə və s. yəni şübhələr yayırlar, zaman zaman paylaşırlar və s. və bunu bir növ eyb kimi gətirirlər. İmam Əl-Buxarinin Əs-Səhi və İmam Müslümin Səhi əsərlərində olmasını, yəni bu rəvayətin Əhl-i Sünnənin bu iki mənbəyinə tənə etmək üçün ya şübhə olaraq istifadə etmək üçün gətirir. Halbuki bu barədə rəvayətdə şiələrin öz kitablarında vardır və şiələrin təfsir kitablarında bu barədə rəvayətlər vardır və onlarla, bir dənə, iki dənə yox, onlarla şiə aliminin kitabında bu rəvayət və ya bu məsələ, bu məsələnin bəyanı, yəni rəvayətə istinad edərək bəyan olunmuşdur, yəni. Və nəinki hətta indiki dönəmdə, hətta təxminən 13-cü əsrlərdə yaşamış olan, yəni Əl-Müraciət kitabı, hansı ki rafizilərin nəzdində kifayət qədər, belə deyək, yüksək mövqəyə sahibdir, nüfuza sahibdir. O kitabın müəllifi, daha doğrusu 14-cü əsrdə yaşamış, 1377-ci ildə, yəni Hicri 14-cü il qəsd olunur. Hicri 14-cü əsrdə, yəni 1290-cı ildə anadan olub, və 1377-ci ildə vəfat edən Əbdülhüseyn Şərafuddin Əl-Musavi Əl-Müraciət adlı kitabında bu rəvayəti Əhl-i Sünnə vəl Cəmaaya eyb olaraq gətirmişdir. Halbuki, yəni bu cahildir, yəni xəbəri yoxdur ki, yəni rafizlərin öz kitablarında bu rəvayət mövcuddur. Nəinki mövcuddur, hətta Əl-Əhzab surəsi 59-cu ayənin nazil olma səbəblərindən göstərilmişdir rafizi kitablarında. Şiə rafizi kitablarında Əl-Əhzab surəsi təfsir kitablarında, yəni bir çox təfsir kitabında ki, adlarını qeyd edəcəyim inşallah. Bir çox təfsir kitabında Əl-Əhzab surəsi 59-cu ayənin, daha doğrusu 69-cu ayənin, 59 yox 69-cu ayənin təfsirində gəlmişdir və həmçinin həmin ayənin nazil olma səbəblərindən
qeyd edilmişdir bu vaqiya, bu hadisə. Yəni belə deyək, daşın Musa aleyhisselamın paltarlarını götürüb qaçması deyək, uçması deyək və ya uzaqlaşması herhalde rivayətdə belə gəlir və bununla Allah Subhanahu taala ona, yəni onun daha doğrusu eyibli olmadığını bəyan, bədəninin eyibli olmadığını insanlara nə etmişdir, göstərmişdir. Lakin rafizlər, hətta cahillər yox. Məsələn, yəni alimləri görünə cür cahildir ki və öz dinlərindən xəbərləri yoxdur ki, öz ən belə deyək möhtəbər təfsir kitablarında bu rəvayət və ya bu məsələ ən azından qeyd edilmişdir. Bu məsələ qeyd edilmişdir. Bunların əgər alimləri yəni bunu bilmirsə, yəni öz kitablarından xəbərləri yoxdur, cahillərdən danışmağına dəyməz yəni. Yəni cahilləri də nədir? Qat-qat cahil, yəni cahillərin cahili. Qat-qat cahildilər. Və götürürlər bu məsələni İmam Əl-Buxarinin deməli kitabından və ya İmam Müslimin kitabından, onun belə deyək şəkillərini skan edib paylaşırlar və bunu bir növ, yəni Əhlüsünnə və Cəmaanın dəlillərini belə deyək aşağılamaq və ya eyib kimi gətirmək kimi gətirirlər, paylaşırlar və s. Lakin öz kitablarından xəbərləri yox ki, həmin məsələ öz kitablarında var. Həmin məsələ öz kitablarında var, subhanallah. Yəni bu adamların dindən xəbərləri yoxdur. Cahillərin cahili. Cahil yox, biri var cahil, biri də var cahillərin cahili, yəni qat-qat cahil. Yəni heç nə bilmir bu adam. Yəni Rafizi Şiə məzhəbindən bunun xəbəri yoxdur. Amma Əhl-i Sünnəyə rəddiyələr paylaşır, nə bilim nələr edir, nələr edir. Boş-boş şeylər hamısı, təbii ki. Amma rəvayətə gəlincə, bu rəvayət bəli İmam Əl-Buxarinin səhih əsərində 1-ci cild 64-cü səhifədə 278 sayılı rəvayətdə Əbu Hüreyrədən rəvayət edilmişdir. Həmçinin İmam Müslim rahimehullah səhih əsərində 1-ci cild 267-ci səhifədə deməli 339 sayılı rəvayətdə bu rəvayəti rəvayət etmişdir. Lakin bu rəvayətin Rafizi kitablarında olmasına gəlincə, yəni bunu bu mövzuya keçməzdən öncə, ilk öncə Əl-Əhsab surəsi 69-cu ayəni oxuyaq. Oxuyaq və ya bilək ki, yəni bu ayənin təfsirində ki, hər iki məzhəbdə belə deyək, Əhl-i Sünnədə və Əhl-i Şiədə, Rafizilərdə də bu rəvayətin bu ayənin təfsiri barədə gəlmişdir. Hətta nəinki təfsiri barədə gəlmişdir, hətta bu ayənin nazil olma səbəbi kimi qeyd edilmişdir. Yəni əsbəb-ı nuzul deyilir ona, nazil olma, yəni ayələrin nazil olma səbəbləri. Hə? Ayələrin nazil olma səbəbləri. Ki, hətta bu ayənin, yəni Əl-Əhzab surəsi 69-cu ayənin nazil olma səbəbi kimi göstərilmişdir. Və ayə belə səslənir, ayədə buyurulur ki, Yə eyyuhəlləzinə əmənu, lə təkunu kəlləzinə əzəv Musa, fəbərrəxullahu mimmə qalu, və kəna indallahi vəcihə. Uca Allah buyurur ki, ey iman edənlər, Musaya əziyyət verən kəslər kimi olmayın. Allah Musanı onların dediklərindən, böhtanlarından təmizə çıxartdı. O Allah yanında çox hörmətli, qədir qiymətli idi. Bax, müraciət, Əl-Əhzab surəsi, yəni 69-cu ayə, müraciət kimədir? Yəni xitab kimədir? Yə eyyuhəlləzinə əmənu, ey iman edənlər. Xitab kimlərədir? Möminlərədir. Bütün möminlərə. Ki, ey iman edənlər, Bəni İsrail,
İsrail oğulları Musaya əziyyət verdikləri kimi olmayın. Yəni siz necə ki Bəni İsrail, yəni siz nə cür nə ki Bəni İsrail Musa əleyhissalama əziyyət verdiyi kimi nəzdinizdə olan peyğəmbərə, yəni Muhammed sallallahu aleyhi ve sellem'e əziyyət etməyin. Əziyyət etməyin. Yaxşı, Musa əleyhissalama Bəni İsrail hansı əziyyəti etmişdi? Ha, bax bu məsələ rəvayətlərdə qeyd olunur. Və bu da o məsələyə dayanır ki, deməli o dönəmdə, Musa aleyhisselamın dönəmində ümumiyyətlə Bəni İsraildə belə adətlər var idi. Müəyyən adətlər vardı. O adətlərdən də biri odur ki, ya hamamlarda, ya belə deyək, açıq hövzələrdə, misal üçün göllərdə, çaylarda ya dənizlərdə misal üçün toplum şəkildə çimərdilər. Və çılpaq çimərdilər və bir-birlərinin övrətlərinə baxardılar. Yəni, Bəni İsraildə belə bir adət var idi. Lakin Musa aleyhisselam həya edən birisidir, yəni Allahın rəsuludur, peyğəmbəridir və həya edən birisidir, onlarla bir yerdə çinməzdi. Yəni, cəmaat, belə deyək, cəmaatla birlikdə çinməzdi. Toplum halda olduğu zaman çinməzdi. Nə edərdi? Çəkilərdi kənara və ya uzaqlaşardı cəmaatdan ki, kimsə onu görməsin və orada nə edərdi? Çimərdi çayın qırağında və s. Və bir gündə belə və bu, yəni Musa əleyhissalamın belə etməsi cəmaat arasında dedikoduya səbəb olur. Yəni belə bir dedikodu edirlər və necə ayədə də deyir ki, yəni insanların, yəni Bəni İsrailin Musaya əziyyət verdikləri kimi siz də əziyyət etməyin. Yəni siz də belə etməyin yəni. Hansı əziyyəti verdilər Musaya? Yəni başladılar dedikodu eləməyə. Yəni danışmağa ki, yəni əgər bu gəlib bizimlə çinmirsə, deməli bunun bədənində nəsə bir qüsur var. İstəmir ki biz onun bədənində olan qüsuru görək. Belə bir belə deyə hökm çıxartdılar və ya belə bir hökm verdilər özlərindən və başladı yəni bu fikir yayılmağa. Və Allah Subhanahu taala da bir gün yəni Musa aleyhissalam o cürlə cemaatdan uzaqlaşıb yəni çayın kənarında necə rivayətdə gəlir. Çimdiyi zaman yəni insanlardan o dedikodunu uzaqlaşdırmaq üçün Allahın hikməti ilə və Musa aleyhissalam paltarlarını çayın qırağında çıxarıb bir daşın üzərinə qoyur və girir çaya keçimsin. Həmin daş Allahın əmri ilə, Allahın izni ilə təbii ki, havaya qalxır, hərəkət edir və yəni Musa aleyhissalamın paltarlarını insanlar olan tərəfə gətirir. Harda ki, insanların orada yəni çimdikləri yer idi. Yuyunduqları yer idi. Və Musa aleyhisselam da bunu gördüyü zaman düşür paltarların dalıyca. Görür ki, havada uçur paltarlar daşın üzərində və Musa aleyhisselamın da bunun dalıyca qaçdığı zaman gəlir və insanların arasına çatır və insanlar onun bədənini görürlər və görürlər ki, Musa aleyhisselamda heç bir qüsuru yoxdur. Yəni bədəninin hər yeri necə deyərlər, öz yerindədir, heç bir əzası yoxdur. Lakin rəvayətlərdə gəlir ki, onda yəni Musa aleyhissalamda belə bir hal var idi ki, onun xayaları böyük idi. Xayaları böyük idi və bu bir növ yəni Musa aleyhissalamı belə deyək, cəmaat arasında sinməyə həmsinin ümumən bir peyğəmbər olduğu üçün həya edirdi. Həyalı birisi idi və bu səbəbdən də deməli cəmaat arasında çinmirdi və cəmaat bunu görür və necə bu da yəni İmam Müslimin rivayet etdiyi rivayətdə gəlir ki, yəni bir parçasını oxuyacağam. Rivayətin orada deyilir ki, fəqalu vallahi mə yemnau Musa an yaxtasila ma'ana illa annahu adar. Adar. Bax o adar kəlməsi ki var, o məs deməli, xayaların böyük olan kəsə deyilir. Yəni, o kəs ki, yəni, xayaları böyükdür, bax, o kəsə bu cür hal, bu cür deyilir. Yəni, o kəlmənin mənası budur. Yəni,
Dediler ki, cemaat dedi ki, bəs Musa'nın bizimle, vallahi deyir, Musa'nın bizimle çinməsinə mane olan yalnız xayalarının, yəni böyük olmasından başqa bir şey deyildir. Yəni artıq onlar gördülər ki, nə səbəbdən Musa aleyhisselam onlarla birlikdə çinmir və ya onlarla birlikdə çinməyi tərk edir. Onlar bunun necə deyirlər, şahidi oldular. Lakin bunu kim etdi? Bunu Allah subhanahu taala etdi. Yəni bu Allahın hikmətlərindəndir. Yəni peyğəmbəri barədə, yəni Musa aleyhisselam barədə, uca Allahın peyğəmbəri barədə yayılan dedikoduları yox eləmək üçün, ondan uzaqlaşdırmaq üçün bu cür üslubdan istifadə edərək insanların arasında o dedikoduların belə deyə, yığışdırılmasına nail olur uca Allah subhanahu taala. Və bu da rivayətdə təsbit olunur. Və rafizlər də götürürlər bu rivayətləri, hansı ki Buxari və Müslim rivayət etmişdir. Bunları başlayırlar paylaşmağa müəyyən sosial şəbəkələrdə və cəmaətdə belə bir fon, belə bir görüntü yaratmağa çalışırlar ki, bəs ay nə bilim əhli sünnənin mənbələrində gör nələr yazılıb, nə bilim nə var. Bax belə bu cür, yəni insanların arasında şübhələr yaymağa başlayırlar. Halbuki həmin rivayet onların ən mötəbər sayılan kitablarında vardır. Ən mötəbər sayılan kitablarında vardır və ya belə deyək, ən mötəbər təfsirlərində vardır ki, indi biz müraciət edəcəyik həmin təfsirlərə. Amma dediyim kimi Şiə Rafizi kitablarında bu rivayətlərinə gəlincə, Rafizilərin ən qədim təfsirlərindən biri olan Hicrətin 329-cu ilində vəfat edən Əli ibn İbrahim Əl-Qummi Təfsir Əl-Qummi adlı əsərində, kitabında Əl-Əhzab surəsi 69-cu ayənin təfsirində buyurur ki, Amma qavluhu ya eyyuhəllədinə əmənu La takunu kellezine azav Musa fabarrahullahu mimma qalu ve kana indallahi vecihan ayu za jahin qala ve haddasani abi an an-nadr ibn suveyd an safwan an abi basir an abi abdullah alayhi salam an bani israil kanu yaquluna laysa li Musa ma lir rijal وَكَانَ مُوسَى اِذَا اَرَادَ الْاِخْتِسَالِ يَزْهَبُ اِلَى مَوْضِعِ لَا يَرَاهُ ف۪يهِ اَهَدٌ مِنَ النَّاسِ وَكَانَ يَوْمًا يَخْتَسِلْ عَلَى شَتِّ نَهْرِ وَقَدْ وَدَعَ صَوْبَهُ عَلَى صَخْرَةِ فَأَمَرَ اللّٰهُ الصَّخْرَ فَتُبَعِدَتْ عَنْهُ حَتَّى نَزَرَ بَنِ إِسْرَائِيلِ اِلَيْهِ فَعْلَمُوا أَنَّهُ لَيْسَ كَمَا قَالُوا فَأَنْزَلَ اللّٰهُ يَا اَيُّهَا الَّذ۪ينَ آمَنُوا لَا تَكُونُوا الْآيَةِ İlâh, اَخْبَرَنَا الْحُسَيْنِ ibn-i Muhammed اَنِ الْمَعَالِ ibn-i Muhammed اَنْ اَحْمَدِ ibn-i Nadır اَنْ Muhammed ibn-i Mervan رَفَعَهُ اِلَيْهِمَا عَلَيْهِ السَّلَامِ فَقَالَ يَا اَيُّهَا الَّذ۪ينَ آمَنُوا La tu'zu Rasulullah fi Ali aleyhisselam vel eyyimmeti aleyhimusselam kema azav Musa febarrahullahu mimma qalu. Hicretin 329. ilinde vefat eden Ali ibn İbrahim el-Qummi Tefsir el-Qummi kitabının El-Ehzab suresi 69. ayesinin tefsirinde demiştir ki, amma uca Allah'ın Ey iman edənlər, Musaya, Bəni İsrailin Musaya, yəni Musaya əziyyət verən kəslər kimi olmayan Allah Musanı onların dediklərindən, böhtanlarından təmizə çıxartdı. O Allah yanında çox hörmətli, qədir qiymətli idi. Ayəsinin təfsiri barədə demişdir ki, yəni yüksək məqam sahibi idi. Və sonra demişdir ki, Əl-Qummi, Mənə atam rivayet etdi, o da
Ən-Nadr İbn-i Süveyd'dən, o da Səhvandan, o da Əbi Bəsir'dən, o da Əbu Abdullah Cəfər-i Sadiq aleyhisselamdan rəvayət etmişdir ki, demişdir ki, Bəni İsrail, yəni İsrail oğulları Musa aleyhisselam barədə dedilər ki, bəs kişi üçün olan şeylər onda yoxdur. Yəni belə bir iddia irəli sürdülər ki, kişidə olan şeylər, kişilərdə olan şeylər yəni onda yoxdur. Və Musa aleyhisselam yunmaq istədiyi zaman insanların gözündən uzaqlaşardı ki, onu heç kim görməsin. Və bir gün bir çayın kənarında Musa aleyhisselam yunarkən deməli paltarlarını çıxarıb böyük bir daşın üzərinə qoydu paltarlarını və Allah Subhanahu taala daşa əmr etdi ki, ondan uzaqlaşsın və hətta Bəni İsrail onu görsün və belə də oldu və onlar bildilər ki, bəs onda yəni Musa aleyhisselamda heç bir qüsur yoxdur. Yəni Bəni İsrail bildilər ki, bəs iddia elədikləri ki, Musa aleyhisselamda heç bir qüsur yoxdur və bunun üzərinə Allah Subhanahu taala bu ayəni nazil etdi. Yəni Əl-Əhsab surəsi 69-cu ayəni nazil etdi ki, bəs ey iman edənlər, siz bəzilərinin, yəni Musa aleyhisselama əziyyət verdiyi kimi peyğəmbərə əziyyət verməyin. Və deməli Əli ibn İbrahim Əl-Qummi bu rəvayəti iki sənədlə gətirir. İki sənədlə sonra da sözünə davam edərək demişdir ki, bizə xəbər verdi Əl-Hüseyn ibn Muhammed, o da Əl-Muali'dən, Muali ibn Muhammed'dən, o da Əhməd ibn Nadır'dan, o da Muhammed ibn Mervan'dan və o da yəni Əhl-i Beytə qaldırmışdır bu rəvayəti və rəvayətdə deyilir ki, bəs ey iman edənlər, deyilir ki, deyilmişdir ki, bəs ey iman edənlər, siz Allahın Rəsuluna Əli aleyhisselam və imamlar, onların üzərinə Allahın salamı olsun, Musa aleyhisselama insanların əziyyət verdiyi kimi əziyyət verməyin. Allah subhanahu taala onları bu sözündən, yəni onların dediklərindən, böhtanlarından təmizə çıxartdı. Yəni onları bu iddialardan bəri etdi. Bax belə, beləliklə, yəni Əli ibn İbrahim Əl-Qummi bu rəvayəti kitabın 2-ci cildi 179-cu səhifəsində rəvayət etmişdir. Dediyim kimi Əl-Əhzab surəsi 69-cu ayədə. Həmsinin bu rəvayəti, yəni Əl-Qummidən başqa şiə müəlliflər də, təfsirçilər də rəvayət etmişdir. Bunlardan hicrətin, yəni bu alimlərdən deməli, hicrətin 548-ci ilində vəfat edən Əbu Əli Əl-Fadl İbn Əl-Həsən Ət-Tabərsi Təfsiru Cəvamiyul Cami adlı kitabında 2-ci cild 339-cu səhifədə rəvayət etmişdir. Həmçinin hicrətin 988-ci ilində vəfat edən Fəthullah Əl-Kaşani Minhacus Sadiqin Fi Təfsiril Qur'an Əl-Mubin və İlzəmil Müxalifin adlı kitabında 4-cü cild 321-ci səhifədə həmçinin hicrətin 1091-ci ilində vəfat edən Feydül Kaşani Təfsirus Safi adlı kitabında 4-cü cild 205-206-cı səhifədə həmçinin hicrətin 1125-ci ilində vəfat edən Mirzə Muhammed Əl-Məşhədi Təfsiru Kənzud Dəqayiq adlı kitabında 8-ci cild 230-231-ci səhifələrdə həmçinin hicrətin 1327-ci ilində vəfat edən
Sultan Muhammed ibn Heyder Muhammed el-Cunabazi Tefsiru Beyanu Saada fi Meqamatil İbada adlı kitabında 3. cilt 257. sayfada hemsinin Hicretin 1242. ilinde vefat eden Seyyid Abdullah ibn Muhammed Rıda ibn Muhammed Şubbar El-Cevherus Semin fi Tefsiril Kitabil Mubin adlı kitabında 5. cilt 165. sayfada hemsinin Hicretin 1112. ilinde vefat eden Abdülali İbni Cuma El-Urusi El-Hüveyzi Tefsir-i Nur-u Sakaleyn adlı kitabında 4. cilt 308. sayfada hemsinin Hicretin 1112. ilinde vefat eden Seyyid Nimetullah Cezayiri Kasasul Enbiya adlı kitabında 249-250. sayfelerde hemsinin Hicretin 1107 veya 1109. illerinde vefat eden Seyyid Haşim Hüseyin el-Hüseyni el-Behrani el-Burhan fi Tefsiril Kur'an adlı kitabında 3. cilt 329. sayfada hemsinin Hicretin 1402. ilinde vefat eden Es-Seyyid et-Tabatabai Tefsirul Mizan adlı kitabında 16. cilt 353. sayfada hemsinin Hicretin 1400. ilinde vefat eden Muhammed Cavad Muğniye Et-Tefsirul Kaşif adlı kitabında 6. cilt 243. sayfada bu rivayeti rivayet etmişler. Görüldüğü kimi bu kitap, daha doğrusu bu rivayet 12 tane kitapta rivayet edilmiştir ve bu kitapların bir tane Nimetullah el-Cezayir'in kitabını çıkmakla, yani Kasasul Enbiya kitabını çıkmakla kalan kitapların hamısı, 11 kitabın hamısı nedir? Tefsir kitabıdır. 11 kitabın hamısı tefsir kitabıdır. Bunlar hansı kitablardır? Muhtesel yine diyeceğim. Tefsir el-Gummi, Tefsir-u Cevami-ül Cami, Tefsir-u Minhac-ı Sadiqin, Tefsir-u Safit, Tefsir-u Kenz-u Dakayik, Tefsir-u Beyan-u Saade, Tefsir-u El-Cevher-u Semin, Tefsir-u Nur-u Sakaleyn, Tefsir-u Burhan, Tefsir-u Mizan ve Tefsir-u Kaşif. Bak bu 11 kitabda bu rivayet rivayet olunmuştur ve bu da bu rivayetin sahih olmasını ifade eder. Sahih olmasını ifade eden başka bir amil demeli El-Gummi'nin senedi ki var, hansı ki rivayet edilmiştir ki yukarıda ben onu qeyd etdim. O rivayetlerin hamısının siqa güvelinen olmasıdır. Yani Şiye mənbələrinde, Şiye rical kitablarında ki onların bir-bir məlumatlarını verəcək və bugünkü de belə deyək, bu dərsimiz, yani bir dəstə biz bu mövzunu tamamlaya bilməyəcək, çünki başqa mənbələr də vardır. Lakin biz bu dərsimizdə əsasən Qumminin Tefsir-ül Qummidə qeyd etdiyi rivayəti, o rivayətin səhiyliyini və həmçinin həmin rivayəti başqa təfsirlər ki, mən onu qeyd etdim. O kitablarda bu rivayətin rivayət olunmasını təşkil etməsidir. Yəni bu dərsdə biz ancaq bu mövzuya, yəni Qumminin rivayətinə belə deyək, müraciət edəcəyik. Lakin bu mövzu barədə başqa təfsir kitablarındakı alimlərin başqa sözlərini deyiblər. Onu inşallah öbür dərsimizdə, gələn dərsimizdə Allahın izniyle götürəcəyik. Amma El-Qumminin təfsirinə gəlincə bəzi belə deyək, bəzi iddialar, yəni rafizilər zaman zaman gətirirlər ki, güya bu kitab belə deyək, səhih deyil və s. Lakin bunlar hamısı batildir. Yəni Qumminin kitabı barədə deməli
Əbülqasım Əl-Xoyinin yəni məth edici, tərif edici sözləri vardır. Həmçinin yəni müasir olan Şia alimlərindən, Rafizi alimlərindən deməli Ayətullah Əl-Uzma Əl-Ruhani də həmin təfsirin qummiyə belə deyək, nisbət edildiyini etiraf etmişdir və qəbul etmişdir. Necə ki, misal üçün, misal olaraq gətirirəm ki, deməli, Əl-Xoyi, Mu'camur Ricalul Hədis adlı kitabında 1-ci cild 49-cu səhifədə Əl-Qumminin təfsirini qeyd edərkən buyurmuşdur ki, bəs Vəlizə nəhkum bi vəsaqati cəmiyyi məşayix Ali ibn İbrahim əlləzinə rəvə anxum fi təfsirihi mə intihayi sənəd ilə əhədil məsumin aleyhimussalam fəqad qalə fi müqaddiməti təfsirihi və nəhnu zakirun və muxbirun bimə yəntəhi ileynə və rəvahu məşayixənə vəsaqatuna عن الذين فرض الله طاعتهم القول فإن في هذا الكلام دلالة ظاهرة على yani yeniden qayıdırıq şeyin sözünə yani Əl-Xoyinin sözünə Əl-Xoyi deməli Əl-Qumminin təfsirinin müqəddiməsindən iqtibas gətirir və sonra yeniden sözünə davam edərək demişdir ki فإن في هذا الكلام دلالة ظاهرة على أنه لا يروي في كتابه هذا إلا عن ثقات بل استفاد صاحب الوسائل في الفائدة السادسة في كتابه في ذكر الشهادة جمع كثير من علمائنا بصحة الكتب المذكورة وأمثالها وتواترها وثبوتها ən müəllifihə və subutu əhədisuhə ən əhlil beytil ismətə aleyhimussalam ən kulli mən vəqa fi isnədihi rivayətü təfsir Əli ibn İbrahim muntəhi iləl məsumin aleyhimussalam qad şəhidə Əli ibn İbrahim bi vəsaqatihi heysu qalə وشهد علي بن إبراهيم أيضا بثبوت أحاديث تفسيره وأنها مروية عن الثقات عن الأئمة عليهم السلام أقول يعني yeniden Əl-Xoyinin sözüne keçirik iktibas getirdikten sonra أقول أن ما استفاده قدس سره في محله فَإِنَّ عَلِي بْنِ إِبْرَاهِيمِ يُرِيدُ بِمَا زَكَرَهُ إِسْبَاتُ صِحَّةُ تَفْسِيرِهِ إِسْبَاتُ صِحَّةِ تَفْسِيرُهُ وَأَنِ الرِّوَايَةِ صَابِتَةِ وَصَادِرَةِ مِنَ الْمَعْصُومِينَ عَلَيْهِمُ السَّلَامِ الْقَوْلِ Yani Əl-Xoyinin sözleri uzundu. Lakin mən müxtəsər gətirmək kifayət qədər də uzun oldu. Yəni hələ müxtəsər gətirmək zorundayam və nə demişdir? Demişdir ki, yəni buna görə də biz hökm veririk ki, bəs Əli ibn İbrahimin bütün şeyxləri siqadır, güvəniləndir. Yəni hansı ki onlardan bu təfsirində rəvayət etmişdir. Əvvəldən, yəni sənədin əvvəlindən ta axırına qədər, yəni məsum olan imamlara qədər hansı ki rəvayət olunmuşdur. Necə ki, yəni Əl-Qummi təfsirinin müqəddiməsində demişdir ki, biz zikr edilən, yəni zikr etdiyimiz ravilər və xəbər rəvayət etdiyimiz ravilər ki, hansı ki onlarda bitir. Yəni məsum olan, rafizlərin nəzdində məsum olan imamlarda bitir və bizim şeyxlərimiz o rəvayətləri rəvayət etmişlər və onların bizim nəzdimizdə güvənilən olması hansı ki Allah subhanahu taala bizə onlara itaət etməyi fərz etmişdir. Yəni bizə onlara itaət etməyi vacib etmişdir. Bax bundan sonra yəni
El-Khoi, El-Gummi'nin sözünden iktibas getirdikten sonra buyurur ki, bəs şübhəsiz ki, bu sözler ona zahirən, ona dəlalət edir ki, bəs onun bu kitabda, yəni təfsirində rəvayət etdiyi kəslərin hamısı güvəlinəndir və əksinə, yəni Vəsail kitabının sahibi, yəni El-Hurrul Amili, Vəsailü Şiyyə kitabının müəllifi kitabındakı 6-cı faydada qeyd edərkən bunu buna şahidlik etdiyini qeyd etmişdir ki, bəs bizim alimlərimiz ki, hansı ki, bütün hamısı şahidlik etmişlər ki, bu kitab səhihdir, zikr edilmiş olan bu kitablar səhihdir və onun mislindədir, onun mislində olanlar və mütəvatir olanlardır ki, hansı ki, sübut olunur ki, müəllifinə şamil edilir və sübut olunur ki, onda olan, yəni o kitabda olan hədislər əhl-i beytdəndir, məsum olan əhl-i beytdəndir, onların üzərinə Allahın salamı olsun və bütün vaqi olan isnadlar, rəvayətlər hamısı Əli ibn İbrahimdən başlamış, daha doğrusu qurtarmış, ta ki məsumlara qədər olan hissəsi Əli ibn İbrahim şahidlik etmişdir ki, bunlar güvənilən siqa olan kəslərdir, nə cür nə ki Əli ibn İbrahim Əl-Qummi demişdir ki, şahidəm ki, yəni Əli ibn İbrahim həmçinin sabitdir ki, bəs təfsirində olan hədislər hansı ki, güvəlindən olan ravilərdən rəvayət edilmişdir və imamlara qədər onların, yəni axıra gedib imamlara gedir çıxır və imamlardan rəvayət olunmuşdur. Və bundan sonra Əl-Xoyi sözünə davam edərək demişdir ki, deyirəm ki, bəs onun deməli sözlərindən, bu məhəldə dediyi sözlərindən istifadə olunan hökum budur ki, bəs şübhəsiz ki, Əli ibn İbrahim bununla demək istəmişdir ki, deməli təfsirinin səhih olmasını isbat etmişdir və o təfsirdə olan rəvayətlərin sabit olduğunu sadir və məsumlardan, onların üzərinə Allahın salamı olsun, sadir olduğunu qeyd etmişdir. Yəni Əli ibn İbrahimin bu sözləri buna dəlalət edir ki, bu rəvayətlər sabitdir və bu təfsir də nədir? Səhihdir. Bu təfsir də nədir? Səhihdir. Həmçinin dedi ki, Ayətullah Əl-Uzma Ruhani ona edilən bir sualda ki, bəs təfsirin deməli Əli ibn İbrahim Əl-Qummiyə nisbət edilməsi doğrudurmu? Belə bir sual ünvanlanır və o da cavab verərək demişdir ki, Əl-Cavab bismihi cəllət əsməyihi mə əfədə Seyyid Əl-Xuyi هو ما أفاده جمع من الأعازم منهم صاحب الوسائل هو حق لا ريب فيه وأما كون مقدمة التفسير لعلي بن إبراهيم فدليل أثباته نفس الدليل على كون التفسير له وأمدته هو كفاية الوثوق بذلك في حجية الخبر ويحصل بما Ləm yəşuk əhədun fi kovnihə ləhu. Subhanallah. Bax, demişdir ki, uca Allahın gözəl uca adları ilə sözümə başlayıram, yəni cavab verirəm ki, bəs Seyyid Əl-Xoyinin dediyi kimi və həmçinin hansı ki, böyük ondan da daha əzəmətli olan Vəsail kitabının sahibi ki, Hurrul Amili ki, bunu ifadə etmişdir ki, və bunda heç bir yəni haqq olmasında heç bir şək yoxdur ki, bu yəni Əl-Qummiyə aiddir. Yəni bu kitab Qummiyə aiddir, amma kitabın təfsirin müqəddiməsinə gəlincə müqəddimədə Əli ibn İbrahim yəni dəlil ilə sabit olması, yəni dəlil vardır ki, o bəyan etmişdir ki, bu təfsir onundur və bu kitabda olan bütün rəvayətlər məsum olan kəslərdən rəvayət edilmişdir və xəbərlərin hüccət olmasına dəlalət edir. Həmçinin heç bir kəsdən
bunun, yəni bu kitabın ona, yəni Əl-Qummiyyə nisbət edilməsində hər hansı bir şəkkin belə deyək, hasil olmaması, yəni şək olması, yəni məqbul deyildir. Yəni heç bir kəs buna şək edə bilməz ki, bu da Ər-Ruhaninin belə deyək, rəsmi saytında olan bir fətvasında, necə deyərlər, sabitdir. Həmçinin Əl-Qumminin yuxarıda qeyd etdiyimiz sənədinə gəlincə, bu sənəddə olan kişilərin deməlidir, cərh və tədil elminin, rical elminin, alimlərinin sözlərinə gəlincə, Əli ibn İbrahim barədə, yəni Əl-Qummi təfsirinin sahibi barədə, Rafizilərin rical kitablarından olan Rical-ün Nəcaşidə buyurulur ki, 260-cı səhifədə Əli ibn İbrahim ibn Haşim Əbul-Həsən Əl-Qummi Siqatun fil-Hədis Səbtun Mü'təmidun Sahihul-Məzhəb Əli ibn İbrahim ibn Haşim Əbul-Həsən Əl-Qummi hədisdə güvənilendir, sabittir, eytimad edilən bir kəsdir, məzhəbi də səhihdir. Həmçinin Əl-Hulli, Əlləmə Əl-Hulli onun barədə Xulasatul Əqval kitabında demişdir ki, Əli ibn İbrahim ibn Haşim Əl-Qummi Əbul-Həsən Siqatun fil-Hədis Səbtun mü'təmidun Sahihul-Məzhəb Həmin sözləri demək olar təkrar eləmişdir, ona görə tərcümə etməyə ehtiyac görmürəm. Bundan sonra onun atası, yəni Əli ibn İbrahimin atası ki, ikinci şəxsdir, sənəddə İbrahim ibn Haşim barədə Əl-Xoyi demişdir ki, Əqulu lə yənbəği şək fi vəsaqəti İbrahim ibn Haşim, Əl-Xoyi Mu'camur Rijalul Hadis kitabı 1-ci cild 291-ci səhifədə bunları qeyd etmişdir. Sənəddə olan 3-cü kəsə gəlincə bu Ən-Nadr ibn Suveyddir. Onun barədə Ət-Təfrişi Nəqdur Rical kitabında demişdir ki, Ən-Nadr ibn Suveyd Əs-Sayrafi Kufi Siqa Sahihul Hadis intaqala ila Bağdad lehu kitab Rava Muhammed ibn İsa ibn Ubeyd an abihi anhu Rijalun Necashi lehu kitab Rava anhu Muhammed ibn İsa ve Muhammed ibn Halid al-Barqi ve Hüseyin ibn Suveyd al-Fihris lehu kitab ve huwa as-Siqa min ashabil Kazim alayhi salam Ən-Nadr ibn Suveyd, Əs-Sayrafi, Kufidir, güvənilendir, hədisdə səhihdir, Bağdada intiqal etmişdir, yəni köçmüşdür, onun kitabı vardır, hansı ki o rəvayət etmişdir, yəni rəvayət etmişdir hədisləri Muhammed ibn İsa ibn Ubeyddən, o da atasından, o da ondan, Rical-ül Nəcaşi kitabında deyilmişdir ki, onun kitabı vardır, rəvayət etmişdir ondan, Muhammed ibn İsa Dan Muhammed ibn Halid al-Bergi'den, Al-Hüseyin ibn Seyyid'den, hemsinin At-Tusi'nin Fihris kitabında deyilir ki, onun kitabı vardır ve o güvenilendir ve Kazım aleyhisselamın eshabındandır. Yani Rafizilerin 7. imamı Kazım aleyhisselamın eshabındandır. Et-Tefrişi Nəqdur Rical kitabı 5. cild 13. sayfədə bunları qeyd etmişdir. Həmsinin şiələrin əlləməsi Əl-Hulli Xulasatul Əqval kitabında Ən-Nadr ibn Suveydi vəsf edərkən demişdir ki Ən-Nadr ibn Suveyd Əs-Sayrafi min əshabi Kazim aleyhissalam siqatun kufi sahihul hadis intaqal ilə Bağdad ləhu kitab Ən-Nadr ibn Suveyd Əs-Sayrafi Kazım Aleyhisselam'ın əshabındandır, güvənilendir, kufidir, hədisi səhihdir, Bağdada köçmüşdür, onun kitabı vardır.
El-Hulli Xulasatul Aqval kitabı 283-cü sayfada bunu qeyd etmişdir. Həmçinin Əli Əl-Burucərdi Taraiful Məqal kitabında Ən-Nadr İbn-i Süveydi eyni vəsflərlə demək olar ki, vəsf etmişdir, təkrar eləmək istəmirəm. Deməli, Əli Əl-Burucərdi Taraiful Məqal kitabı 1-ci cild 366-cı səhifədə bunu qeyd etmişdir. Həmçinin Ət-Tusi Rical kitabında Ən-Nadr İbn-i Süveydin siqa olduğunu, güvənilən olduğunu demişdir. Rical-ı Tusi kitabında 345-ci səhifədə. Bundan sonra sənəddə 4-cü şəxs Safvan İbn-i Yəhiyyədir. Ən-Nəcaşi Rical kitabında onu vəsf edərkən demişdir ki, Safvan İbn-i Yəhiyyə Əbu Muhammed Əl-Bəcəli Bəyyə-u Sabiri Kufi Siqatun Siqa Aynun Rəvə Əbuhu Ən Əbi Əbdillah aleyhissalam. Safvan İbn-i Yəhiyyə Əbu Muhammed Əl-Bəcəli paltar satan bir kəs idi, küfəlidir. İki qat siqadır, yəni iki qat güvənilendir, güvənilənin güvənilənidir. Əyyandır, yəni bəsirət sahibidir, belə deyək, düzgün eytiqad üzərindədir, ondan atası, atasından rəvayət etmişdir, o da Əbu Abdullah, yəni Cəfər-i Sadiq əleyhissalamdan rəvayət etmişdir. Ricalun Necaşi kitabında 197-ci səhifədə, həmçinin Ət-Tusi Fihriz kitabında onu vəsf edərkən demişdir ki, Səffan ibn-i Yəhiyyə Mevla Buceylə Yükənnə Əbə Muhammed Bəyyə-u Sabiri Əvsəqu Əhli Zəmənihi İndə Əsxəbil Hədis və Əbədəhum. Ət-Tusi demişdir ki, Səffan ibn-i Yəhiyyə Buceylənin, yəni Bəcili qəbiləsinin mövlasıdır. Əbu Muhammed olaraq kunyəsi vardır. Paltar satan birisi idi. Zamanında, yəni hədis əshabı arasında, yəni zamanında ən güvənilən və ən ibadət əhli olan birisi idi. Ət-Tusi Əl-Fihriz kitabı 145-ci səhifədə bunu demişdir. Həmsinin Ət-Təfrişi Nəqdur Rical adlı kitabında onu vəsf edərkən demişdir ki, eyni sözləri demək olar ki, təkrar edir, buyurur ki, Safvan İbni Yəhiyyə Əbu Muhammed Əl-Bəcəli Bəyyə-u Sabiri Kufi Siqatun Siqa Əyyənun Rəvə Əbuhu Ən Sadiq Aleyhisselam Və rəvə xuvə ənir rida aleyhissələm və kənət ləhu indəxu mənzilə şərifə. Demək olar ki, təxminən eyni sözlərdir, ona görə tərcüməsini etməyəcəyəm və bununla kifayətlənirəm. Həmçinin, deməli, sənəddə 5-ci şəxs Əbu Basir, Əbu Basir barədə də, deməli, Ən-Nəcaşi, Rical kitabında demişdir ki, Yahya ibn el-Qasim Əbu Basir Əl-Əsədi və qil Əbu Muhammed Siqatun Vəcihun Rəvə ən Əbi Cafer və Əbi Abdillah aleyhissalam. Yahya ibn el-Qasim Əbu Basir Əl-Əsədidir. Həmçinin deyilmişdir ki, Əbu Muhammed, yəni kunyələrindən biri Əbu Muhammeddir. Siqadır, yəni güvənilənəndir. Yəni Vəcihdir, yəni ona dönülən kəslərdəndir və o rəvayət etmişdir Əbu Cəfərdən, yəni Muhammed Əl-Baqirdən və Əbu Abdullah Cəfər-i Sadiq əleyhissalamdan hədis rəvayət etmişdir. Ən-Nəcaşi, Rical-ün-Nəcaşi kitabında 441-ci səhifədə bunları qeyd etmişdir. Və həmçinin sənəddə sonuncu, altıncı kəs, o da artıq Əbu Abdullah Cəfər Sadiqdir. Zatən o siqadır, imamdır. Yəni onun, belə deyək, məqamı tartışılan deyildir. Və beləliklə, yekun olaraq, yəni görüldüyü kimi bu rəvayətin tərkibində olan 5 nəfər, yəni Cəfər Sadiqi çıxırıq,
həmin rivayətdə olan 5 nəfər hamısı Şiə ravi, deməli Şiə rical kitablarında güvənilən olaraq vəsf edilmişdir və bu da rivayəti Şiə meyarlarına görə nə edir? Səhih edir. Ya bu da həmin rivayəti nə edir? Səhih edir və bu rivayət artıq səhihdir yəni. Bu rivayət nədir? Səhihdir. Yəni kimsə çıxıb rafizilərdən, Şiələrdən deyə bilməz ki, ay nə bilim bu rivayət qummidədir. Bu rivayət zəifdir. Qummi nə bilim ona deməli təfsir kitabının ona nisbət edilməsi ixtilaflıdır nə bilim və s. Yəni illə və illə belə bir iddialar gətirilə bilməz. Bu rivayət əhl-i sünnə meyarına görə deyil. Şiə hədis meyarına görə, yəni hədis elminin meyarına görə səhihdir və rədd edilə bilməz, qəbul edilməlidir və bu rivayət ümumiyyətlə bu məsələ Şiə Rafizi kitablarında vardır. Ona görə Rafizilərin bu məsələni ümumən deməli əhl-i sünnəyə eyb gətirməsi, tənə kimi gətirməsi batildir, əsassızdır və heç bir əsli olmayan bir şeydir və yəni əslən öz kitablarından xəbərsiz olması və öz kitablarında olan məsələləri bilməməsini ispat olunması deməkdir ki, bu da onların məzhəbini sakat məzhəb edən amillərdən biridir, həmçinin onların özünü də cahillərin cahili edən məsələlərdən biridir və bu qədər sonda sözümü tamamlayıram və sonda deməli uca Rəbbimiz Allah'a həmd-i səna edirəm Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellemə, onun əhl-i beytinə, bütün sahabələrinə və gözəl biçimdə onların yoluna tabi olanların üzərinə Allah'ın salavatı və salamı olsun. Əs-salamu aleykum və rahmetullahi və bərəkətuhu.